Evlə bir dənə kod verin, başlayıram. Həmən deyirəm qılmaq da bu. Ay yazık. Bu bozbaş piksesi kim dağıtdı? Fəlakət, sən dağıtdın da. Çox çətin adamsan sən. Bədbəxt. Nə gedər, nə gedər. Nə gedər. Vəziyyət olur, Cəbilə qoyur. Açığı mən bunu demək istəmirdim, amma Nicat maya yığdı, dedi ki, bu ilkin miskəri bezdirib məni. Nicat əgər elə söz deyirsə, yalan deyir, amma buradan baxıram, düz bana gözümün içine baxır Nicat. Pərviz Türkanından ayrılan kimi sağa zəng eləyib ki, bəlkə sənlə duet oxumaq istəyirəm. Bildim, eyni birləşmişsiniz, biri bir şey deməmiş, tıngıdıq. Yığışdı, vətəndaş, əliyi yığışdı. Onu desəm, dostlarımız incəyəcək məndən. At çəkməli səni. Xüsusi sponsorlar Bizon Enerji. Evin az. Sponsorlar FAV avtomobilləri, Patron tumları, Ankilor boğaz spreyi, Təbəssüm çayı, Təşkilati dəstək, Kasab dönər.